24 aprel Beynəlxalq Mina Xəbərdarlığı və Mina Fəaliyyətinə Yardım Günüdür. Bununla bağlı BMT Baş Assambleyası 2005-ci ildə müvafiq qətnamə qəbul edib. Mina və partlamamış hərbi sursatlar hər il dünyada 15 minə yaxın insanın ölümünə və yaralanmasına səbəb olur. Ölkəmizdə də bu problemdən əziyyət çəkilir. Ermənilərin bastırdığı minalar səbəbindən onlarla insan həyatını itirib. İşğaldan azad olunan ərazilərdə minlərlə insanın yaşayış şəraiti, sağlamlıq və həyatı üçün təhlükə yaranıb. Ağcabədinin yuxarı qiyamadınlı kənd sakini Elməddin Mirzəyev Anamanın əməkdaşı olub. Elməddin 15 il mina təmizləmə sahəsində çalışıb. Ötən ilin yanvarın 29-u sonuncu iş günü olub. Deyir ki, həmin tarix onun bütün həyatını dəyişib. Elməddin xidməti fəaliyyəti zamanı ermənilərin bastırdığı minaya düşüb. Bundan sonra bir ayağını və bir gözünü itirib. Onun sözlərinə görə düşmən minaları ən ağla gəlməz yerlərdə bastırıb. Qəbir sənədlərinin girişləridir, tarixi abidələrdir, əhəmiyyətli bir obyektlər yerində olmasa da ki, bilirlər ki, ona maraq göstərəcəklər. Millətimiz ora getməyə, onun hər bir yerləri hamısı minalıq var. Girişin, çıxışın, elə bir yerləri sürprizlə, vəzifləri, sürpriz hər bir şeydən hazırlama olur. Hər bir şey, uşaq, adım uşaq kulasının içinə yerləşdirirlər o sürprizi ki, uşaq maraq görsəsin, uşağın nə günahı var. Bəli, 1-ci Qarabağ müharibəsindən bu yana günahsız uşaqlar, mülki şəxslər mina və partlamamış hərbi sursatın qurbanına çevrilir. Ötən ilin yayında Kəlbəcərin Susuzluq kəndində şəhid olan jurnalistlər Məhərrəm İbrahimov və Siraj Abuşov da həmin qurbanlardan sadəcə ikisi idi. Bu vaxta qədər saysız can alan bu hərbi sursatın ənənəvi olaraq iki növü bilinməkdədir. Tank və piyada əleyhinə minalar. Piyada əleyhinə minaların gövdəsi plastik materiallardan hazırlandığına görə onları adi metal detektoru ilə aşkar etmək çox çətindir. Elə buna görə də mina axtarışında insan amilinin qorunması məqsədi ilə mina axtaran itlərdən, uzaqdan idarə olunan robotlardan və dronlardan istifadə edilir. Azərbaycan həmçinin bir sıra yerli və xarici şirkətlərlə də əməkdaşlıq eləyir. Ölkə bütün resurslarını bura sərf eləyir, həm öz daxili qüvvələr hesabına, həm xaricdə olan mina təmizləmə təşkilatlarının belə deyək, yeni metodlarını tətbiq eləməklə bildiyiniz kimi ölkə batısı keçən ilin dekabrında Brüsseldə rəsmi səfərdə olarkən Avropa Şurası Prezidenti ilə görüşdə də bu məsələni qaldırmışdı və orada bildirmişdi ki, Avropa Birliyi öz maliyyəsi hesabına bura mina təmizləmə təşkilatlarını göndərə bilər ki, proses sürətlənsin. Bundan başqa bir neçə Britaniya şirkəti də hazırda işğaldan azad edilən ərazilərdə Anamaya dəstək olur. 2020-ci ilin noyabrından indiyə dək Qarabağda 25 min hektara yaxın ərazi minalardan təmizlənib. Çirkli ərazi isə 700 min hektara yaxındır.